Hörmətli xanımlar və cənablar, Türkiyədən gələn əziz misafirlər, hörmətli Ənvər müəllim və hörmətli bizim tədbirə qatılan 4 nazirimiz. Nazirlərin 4 nəfər olduğunu ondan bilirəm ki, gələndə mənim başımı saxladılar. Dedilər, düş ayaqla get, 4 nazir piyada gedib. Nazirlər, maşallah, hamısı məndən cavandılar. Amma sonra fikirləşdim ki, uşaq öyrətim üçün mən tək yuxarıdan aşağı yox, aşağıdan da yuxarı, iki yarın götürmək. Mən biraz gedikdim, çünki üzücü səbəb vardı. Təsadüf elə gətirdi ki, bugün biz böyük Azərbaycan mütəfəkkiri, yazıçısı, filosof və dramaturgu Mirzə Fətəli Axundzadənin də 200 illiyini qeyd edirdik. Mən ora getməsəydim, şah öyrətimin maarifləndirdiyi insanlar mənə bunu bağışlamazdılar. Mən oradan çıxıb bura gəlməsəydim, Mirzə Fətəlinin ruhu mənə bağışlamazdı. Mürtəfətlərinin arzulu dediği şeylərin çoxsunu, onun amallarının çoxsunu çağ öyrətim həyatı fikirir. Əlifbadan tutmuş, mariflədən tutmuş, mariflənmədən tutmuş, dünyaya çıxmaqdan tutmuş, bütün başqa məsələlərdir. Mən dəfələrlə çağ öyrətimin tədbirlərində iştirak eləmişəm, onların məktəblərində olmuşam, onların məzunlarının böyük uğurlarının şahidiyəm. Ona görə mən bir Azərbaycan ziyalısı kimi, bir yazıçı kimi təşəkkür eləmək istəyirəm bu gözəl təşəbbüsün iştirakçılarına. Yəni təşəbbüs deyəndə mən geniş mənada çağ öyrətimi deyirəm. Çünki tək Azərbaycanda yox. Mən məsələn bir neçə ilindən qabaq Tatarıstanda idim. Bir vaxt onu da deyim ki, Tatarıstanda mənim bir piyesim oynanırdı, onun afişini göndərmişlər mənə. Mən bu afişə baxanda sevinməkdənsə çox kədərləndim. Çünki Tatar dilində güya olan bu afişin hər iki kəlməsindən biri Rusça idi. Üçüncü sonluqdan sonra zala girmək basmışşatçı olur və s. Amma bu səbəb mən Tatarıstanda olanda gördüm ki, Tatarıstan məktəbləri necə gözəl öz dillərində danışırlar, Türkiyə Türkçəsində danışırlar, Rus dilində bilirlər, İngiliz dilində bilirlər. Çox sağ olun və mənə elə gəlir ki, çağ öyrətin nə deyilsiniz olaraq? İşlətmələri bizim böyük öndərimiz unudulmaz Heydər Əliyevin bir millət, iki dövlət ideyasını ən parlaq şəkildə həyata keçirən bir təsisatdır. Sağ olun, var olun. Çox sağ olun.